Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Azərbaycan prezidenti İlham Əliyevlə keçirilən görüşdə dəmir yolunun yenidən istifadəyə verilməsi haqqında razılıq əldə etdik. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan dekabrın 14-də Brüsseldə keçirilən görüşdən sonra sosial şəbəkə hesabındakı paylaşımında deyib. O bildirib ki, müvafiq olaraq dəmir yolu beynəlxalq səviyyədə qəbul olunmuş sərhəd və gömrük qaydalarına uyğun, qarşılıqlı prinsip əsasında ölkələrin suverenliyi və yurisdiksiyası altında fəaliyyət göstərəcək. Ermənistan, İran İslam Respublikası və Rusiya Federasiyasına dəmir yolu ilə çıxış əldə edəcək. Biz həmçinin ünsiyyəti davam etdirmək barədə razılığa gəldik deyə Nikol Paşinyan əlavə edib. Qeyd edək ki, dekabrın 14-də Brüsseldə Azərbaycan prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Ermənistanın baş naziri Nikol Paşinyanla birgə görüşü keçirilib.